Ailənizi, xanımı, yəni qarşılamağa hazırsınız mı? Və biz söz vermişik ki, o xanımın özünün istəyinə görə üzü görsənməyəcək qəti şəkildə. Yəni, bəli? Zəng qəbul edin. Siz arxası burada dayanın kameraya, ya Hüsubəri danışa. Zəhmət olmasa, xahiş edirəm. Siz burada dayanın. Bəli, bəli, bəli. Narahat olmayın. Bütün istəklərinizi nəzərə almışıq. Burada heç kimin istəyinə qarşı gedilməz. Burada dayanın, zəhmət olmasa. Heç içəri girməyin. Siz burada dayanın. Arxası kameraya dayanın burada, zəhmət olmasa. Çevrilməyin. Kameraya çevrilsəniz özünüzü göstərəcəksiniz. Çevrilməyin. Biraz da qabağa gəlin, görsənmirsiniz onu. Gəlin, gəlin, gəlin bura. Gəlin, burada dayanın, zəhmət olmasa. Aha. Xanımınızdır, Mirzə. Aha. Deməli, bu uşağın məsələsi ilə bağlı. Mirzə bugün, o gün burada danışanda, xanım, mən sizə öyrədim ki, mən Mirzəyə dedim, inanmıram. Hətta yəqin ki, baxmısınız özünüzdə. Baxdınız mı? Nə baş verir ailənizdə? Nə olubdur? Niyə bu uşağı bölüşə bilmirsiniz? Niyə bu uşaq ortalıqda qalıb? Sağ müəllim, əvvəlan sizi salamlayıram. Biz onlar sizinlə fəxr edirik. Çox sağ olun, təşəkkür edirik. Bəli, biz sizə təşəkkürümüzü edirik ki, sizin kimi belə qeyrətli oğullar var, bizim hər zaman arxamızda dayanırsınız. Təşəkkür edirəm sizə. Mən sizə təşəkkür edirəm. Və sizin ananızın, atanızın əlindən öpürəm, baş əyirəm. Təşəkkür edirəm, əstəğfurullah. Bir də ki, mənim dərdim budur, bəli. Mənim bu yoldaşımın 6-cı ailəsini biz bilməmişdik. 3 il boyu insanın türmə yatdığını bilməmişik. Və o... Qırxı çıxmamış qız uşağını vırıb, yerə çırpıb, öldürüb, bilməmişik. Kimin uşağını? Öz uşağını? Öz uşağını, bəli. Aha. 6 ailəsi və 6 ailəsindən ikisini tanıyıram. İkisini tanıyıram, dördünüzü görməmişəm. 6-sını faktı görmüşəm. Bə siz niyə araşdırmadınız ki, bu neçə adama ailə qurubdur, necə qurubdur? Bəli, o günah mənimdir, üzr istəyirəm dönə-dönə. Mən dönə-dönə üzr istəyirəm. Mənim günahım oldu, gəldim, mən də istədim ki, ailəm olsun. Bu insan namaz qılıram, namazımın üstündə araq səbir, təkanlayır mənim, saçımdan vırıb, neçə dəfə balta mənim başıma vırıb, ekspertiziyada bizim kağızlarımız var. Sağ olsun, bizim polislərimiz təşəkkürümü edirəm və bizə hər zaman arxamızda dururlar, bu insanlar araşdırırlar. 101 dəfə bizim 100 kimiz olubdur. 101 dəfə 102 kez. 101 dəfə 100 kimiz ondan da məndən də şikayət. Rəis artıq bezifdir, polislər bezifdir əlimizdən. Bu insan məni vurur, uşağın... Qanıtsında olaram, məcbur olaram, üzr istəyirəm. Mən məcbur olaram, gedirəm, 102-ni yığıram. Nə eləməliyəm? Qonşuya qaçıram. Qonşu da artıq bezib canımızdan. Bir dənə qonşumuz... Nə üstə döyür sizi? Bax, nəyə görə vurur? Nə üstündə döyür? Bu insan eşitdiyimə görə məni xoşlamır, başqa yerdə saxladığı var. Bəli, deyir ki, mən səni, deyirəm, evlən, razıyam. Öbürsü 6 yoldaşımı da gətir, yanımda qazır. Hətta məndən qabaq, mənim yaşında bir oğlu var onun. Nurlan adında oğlu var, Daşburundandır. Mən yaşında da 28 yaşı var. O oğlanı da deyirəm, gətir, ona atalıq elə, razıyam. Amma yetər ki, mənim bu uşağımı mənim əlimdən almasın, Zahar müəllim. Mənim sübürkəsi işləyərəm, mən övladımı saxlamaq istəyirəm, Zahar müəllim. Mən and içirəm ki, ondan aliment də istəmirəm. Birinci uşağıma sahib çıxmaq istəyirəm, üzr istəyirəm bu ifadama. Mən övladımı analıq eləmək istəyirəm. Mənim artıq analıq hüququm yoxdur, məhrumam analıq hüququm. Məhrum edilmişsiniz analıq hüququm. Mən bir ikinci dəfə ana ola bilmərəm, üzr istəyirəm. Həkimlər icazə vermir mənə. Onun evladı var da, 18 yaşında oğlu var. Geçsin ona. Atalıq eləsin də, mən bu uşağımı gözün niyyətli görürüm. Mən bunu verirəm ona, yenə də bir həyətdə yaşayırıq. Mən demirəm ondan ayıracaq. Sadəcə bir həyətdə yaşayırıq. Mənim bir otağım ki, hansı itikmişəm, fundament qazmışam. Böyük bacımın yoldaşı onu, üzr istəyirəm. O gəlib tikirdi, hörüfdür. Üzrə başçısı Vaqif müəllim bizə onu 15 dənə şifir məni atıb gedəndə şifir veribdi. Bu məni atıb bir ay getmişdi. Getdim, ağladım, sızladım, klönka vurmuşdum yuxarı. Gəldim, dedim ki, mənə şifir ver, yoldaşım məni tərk elibdir. Qonşularım da şahiddir. Hansı ki, orada kamerada çəkilibdir, qonşularım danışmışdır. Siz bəyə söylədiniz ki, efirə heç kimin qoşulmasını istəmirsiniz, dediniz. O ana-bala var, mənə ki, çörək verirlər. Onlar xahiş edirlər, o insanları necə ki, kamera gəlib çəkibdir, onları efirə verin, xahiş edirlər. Necə o insanlar can yandırıbdır mənə. O insan həmən o xalanın oğlu, mənim yoldaşım evdə yox oydu, gəldi icra başçısına şifri alandan sonra, gəldi pulsuz, təmənasız o şifri vurdu bizim üçün. Aydındır. Siz indi, bax, övladınız mən görürəm ki, hal-hazırda sizin yanınızdan qaçdı gəldi. O, Zahar müəllim, üzr istəyirəm, bax, xahiş edirəm. Bir bacı kimi, bir xanım kimi sizə yalvarır. O
2 dəqiqəlikdir onun fikri. Bu dəqiqə tam deyil o uşağın. O uşağa sual vermək yoxdur. Mən razıyam. Amma bax, yəni bir o deyir ki, Mehrə qaçar da uşaqda. Yəni oradan qaçdı gəldi bura. Sizcə bəli. Niyə ora qaçır? Yəni bax, mama gəl bura atam. Gəl gedək mamanın yanına. Gəl gedək mamanın yanına. Mamanın yanına gedək, gəl. Gəl. Keç mamanın yanına.